Noyabrın 9-u səhər saat 5 radələrində 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi şəxsi münasibətlər zəminində aralarında yaranmış münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək qətlə yetirən məşhur meyxanaçı Rəşad Əmirov bugün hakim qarşısına çıxarıla bilər. Meyxanaçı Rəşad Dağlının barəsində həbs qəti imkan tədbirinin seçilməsi üçün istintaq orqanının təqdimatına Qaradağ rayon məhkəməsində baxılması gözlənilir. Qeyd edək ki, gecə saatlarında 1979-cu il təvəllüdlü Mehdiyev İskəndər Namiq oğlunu qətlə yetirən meyxanaçı 1984-cü il təvəllüdlü Rəşad Əmirova Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi açılıb. Onun əməli sübuta yetirilsə, onu 9 ildən 14 ilədək müddətdə azadlıqdan məhrum etmə cəzası gözləyir. Onu da qeyd edək ki, qətlə yetirilən İskəndər Mehdiyev Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə uzun müddət həbsdə olub. O, təxminən 15 gün əvvəl cəzasını başa vuraraq azadlığa buraxılıb. AK Partiya sədri Tural Abbaslı meyxanaçı Rəşad Dağlı ilə bağlı paylaşım edib. Partiya sədri sosial şəbəkə hesabında Rəşad Dağlının videosunu paylaşaraq bu sözləri yazıb. Əsl qatillər narkotik tacirləridir. Allah qapını açsın, Rəşad.